Burov dağının yaxınlığındayıq. Gördüyünüz bu tunel isə Toğanalı Kəlbəcər isti su tuneldir. Tunelin ümumi uzunluğu 11,7 km, eni isə 10 metrdir. Bu 10 metrin 8 km avtomobillərin hərəkəti üçün nəzərdə tutulub. Biz indi tunelə daxil olub görülən işlərlə tanış olacağıq. Layihə ümumilikdə 5 tuneldən ibarətdir. Bunlardan ən əsası Ömər aşırımının altından keçən Murovdağ tuneldir. Bu yollar Toğanalıdan Kəlbəcərə qədər 56 km, Kəlbəcərdən İstisuya qədər 26 km təşkil edir. Murovdağ tunelinin 4-cü kilometrində qazma işləri davam etdirilir. Ərazinin relyefi ümumiyyətlə qayalıq olduğu üçün burada qazma işləri zamanı dinamitlərdən istifadə olunur. Elə indi də qayalığın partladılması üçün dinamitdən istifadə ediləcək. Baş verə biləcək qəzalar nəzərə alınaraq 38 xidməti keçid tuneli tikilməsi nəzərdə tutulub. Onlardan 20-si hazırdır. Tunelin içərisində avtomobillərin dayana bilməsi üçün 24 sığınma cibi tikilir. İndi isə biz tunelin Kəlbəcər-Toğana istiqamətindəyik. Tuneldə işlərin tez bir zamanda yekunlaşması üçün işlər hər iki istiqamətdə aparılır. Qeyd edək ki, tunelin 3-cü kilometrliyində qazma işlər davam etdirilir və ümumi olaraq Murovdağ tunelinin yekunlaşması 2025-ci il üçün nəzərdə tutulub. Tunelin girişi 1706, çıxışı 1982 metr yüksəklikdədir. Yollar şərt adıyla T1, T2, T4, T5 adlanan tuneldə 2 zolaqlı, əsas Murovdağ tunelində 4 zolaqlıdır. Yollarda sürüşmənin qarşısını almaq məqsədi ilə beton divarlar çəkilir. Hazırda Toğanalı Kəlbəcər yolunun 33-cü kilometrliyində işlər aparılır. Ümumi olaraq görülən bütün işlərin 50% tamamlanıb. Kəlbəcər rayonunun relyefinin çətin olduğunu nəzərə alsaq, yeni çəkilən yol ölkəmizin ən böyük rayonunda gedən insanların işini sözün əsl mənasında asanlaşdıracaq.